Astara və Lerik dağlarının təbii sərvəti olan bu bal min bir dərdin dərmanıdır. 3 kilogram bal alana 1 kilogram hədiyyə. Nömrə ilə əlaqə saxlayın. Rusiyanın çoxlu sayda texnikası məhv edildi. Ukraynaya dəstək üçün videonu bəyənib kanala abunə olun. Ukrayna hərbçiləri Çerniqov vilayətində düşmənin 20 zirehli texnikasını məhv ediblər. Alpaz xəbər verir ki, bu barədə Ukrayna quru qoşunlarına məlumat verilib. Operativ komandanlığın şimal bölməsi Çerniqovda düşmənin 20-yədək zirehli texnikasını məhv edib. Eləcə də şimal bölmələri Repokdan Çerniqova doğru irəliləyən Rus zirehli texnika karvanına zərbələr endirib. 10-15 arası texnika vurulub. Çerniqov müdafiə olunur və düşməni məhv edir məlumatda qeyd olunub.